Həvəsi arov səsi, nəvəsi gül qoxuyan. Bülbüldür yoxsa insan belə qaynar oxuyan. Bu nə incə döndərmələr, bu nə gözəl avazdır. Oxumaq istəyirik, hayf vaxtımız azdır. Bu incə döndərmələr zərif xallar kimindir. Bu müqəddəs arzular, xoş xəyallar kimindir. Köllər oxşayan kimi çaldığı sazdır. Oxumaq istəyirik, hayf vaxtımız azdır. Küllərli safı yox, çiçəklərin Allahı. Aylıq bağlı gəlsə bizə çəkdirən ağı. Bu nə sehirli bahar, bu nə ətirli yazdır. Qoxlamaq istəyirik, hayf vaxtımız azdır. Gözəliyi gözəli gözümüzdən qoymuruq. Ay Zərimxan, dünyadan yorulmuruq, doymuruq. Torpaq da heç soruşmur. Ramiz, kimin işi tarazdır? Yaşamaq istəyirik. Hayır, vaxtımız azdır. Yetimin dərdini naşı təbibə deyir ki, dərmanı düz verilmədi. Sərraflar əlində tutduğu zərə miskən bazarı düz verilmədi. İstəsən gözünə nur arasın dağ, zirvəyə qartalın gözlərinə bax. Günəşin nurunu sevməz yaparaq, əzəldən bağışa göz verilmədi.